Bu gün Kəlbəcərin Çıraqlı kənd ərazisində minaya düşərək şəhid olduğu deyilən hərbiçinin kimliyi bəlli olub. Şəhid olan hərbiçimiz Tovuzun Böyük Qışlaq kənd sakini Qəsir Zəhrab Məmməd oğlu Hümmətovdur. Digər yaralanan 4 mülki şəxsin rabitəçilər olduğu bildirilir. Şəhidin ailəsi rayonun Aşağı Quşçu kəndində yaşayır. O 10 ildən çox idi, hərbiçi idi. Şəhidin 3 övladı var. Onun sabah dəfn olunacağı deyilib. Qeyd edək ki, təmir tikinti işləri ilə məşğul olan şirkətin 4 nəfər əməkdaşı Kəlbəcər rayonunun Çıraq kənd ərazisində piyada əleyhinə minaya düşüb. Təhlükə ilə bağlı hadisə yerinə yollanan 4 nəfər hərbiçi də minaya düşüb. Onlardan 3-ü müxtəlif dərəcəli bədən xəsarətləri alıb, biri isə şəhid olub. Allah rəhmət eləsin.